Mənim yoldaşım belə bircə hündür boy, özü idmançı adamdır. Yəni sağlam görkəmi var, şux qaməti var. Ancaq vəkil gedib onu çox pis vəziyyətdə görüb. Hətta elə vəziyyətdə görüb ki, bayılmalar, onda özündən getmələr, ayaq üstə dura bilməmək. Ну, она вычитала, она эти 3 дня, она не могла. Ура, кардиолог каким гетреклер? Он до мелькет. Я очень боюсь. Я очень много страдала. Мне сейчас об этом думать, что он опять будет сидеть, это для меня ужас. Это для меня смерть. Mən çox narahat idim, çox narahatçılıq. Demək olar ki, mən 3 gün ərzində